Oui. Mais ce, de votre faute. Oui. Il faut réfléchir avant de parler. Oui, d'accord. Lubaninus. Əziz dadaş müəllim səhərdən telefondan danışır, özü də fransız dilində. Deyəsən, sənin söhbəti gedirik. Mənim söhbətim? Mən neynəmişəm ki? Neynəməmsən ki? Dadaş mənim tapışırıb ki, qonağı qarşılayasan, bir də ki, Azərbaycan xəritəsi almalısan, get. Fransızca danışır. Danışsın da fransızca. Həkim bəy, xoş gəlmişsiniz. Buyurun, əlbəttə. Sağ olun. Sağ olun. Xoş gününüz olsun. Luba, bir dənə telefon ver. Sən mənim videomu çəkə bilərsən? Çəkim də. Ya da yox, sən çəkmə, sonra deyərlər. Həkim bəy, bir dənə video çəkə bilərsiniz mənə. Video? Hə, video. Mən burada dayanıram. Amma mən belə çox da bacarıqlı çəkəm. Yox, yox, belə dayanıram burada mən. Mən çəkdiyim videolar yaxud fotolardan çoxsu narazı qalır. Narahat olmayın, siz çəkin. Deyirlər, rakursu tuta bilmirəm falan. Narahat olmayın. Bu elə videodur ki, bura rakursa ehtiyac yoxdur. Tam görünmək istəyirsiniz, yoxsa? Bak, bu... Yaxır. Üzüm bəz. Hə? Başlayayım çəkməyə, yoxsa? Hə, hazıram. Başladım. Mən Əziz Əliyev. Ötən həftənin birinci günü Emanuel mahnısını oxumuşam. Və bu bəzi adamların xoşuna gəlməyib. Mən üzr istəyirəm ki, hamıya bir-bir cavab verə bilmirəm. Sözün açığı, buna vaxtım və həvəsim də yoxdur. Təklif edirəm ki, şot və şot olmaq üçün Emmanuel Macron mənim haqqında mahnı oxusun. Söz verirəm ki, mən ondan inciməyəcəm. Bitti. Var. Yazıldı. Hələ mən belə şey çəkməmişəm. Çox sağ ol. Üzr videosunu da çəkdirdim mənə. Əziz, işin bittisə, mən dadaş müəllimə qonağı təqdim edim. Bir dənə söz deyim. Elkin bəy, siz tez-tez Fransaya gedirsiniz bu işlərimizlə bağlı. Olar ki, bu üzr videosunu orada paylaşsınlar. Orada yayarsınız da asambleyada. Məncə onun videodan artıq xəbərləri var. Yox, bu üzr videosunu. Hə, üzr videosu. Zəhmət olmasın. O reqlament var, onun gələ prosedur qaydalarını baxam. İndi siz bilirsiniz də ingiliscə başa salarsınız. Orada video materialların nümayişi belə çox nadir hallarda. Yox, oradakı deputatlara göndərir. Əldən əldən. Hə, hə, hə. Paylaşsınlar da, çox paylaşsın. Onda siz mənə atarsınız. Başlıdır. Mən baxım, görürüm orada hələ. Başlıdır, Erkin. Maraqlı kim olacaq o video baxırsınız. Başlıdır. Ondan sonra sizə deyərim. Oldu. Hə, buyur, dəvət edə bilərsin. Oui, üzr istəyirəm, bəli. Dadaş mənim, millət vəkili Erkin Qədirli gəlib, keçsin. Əlbəttə keçsin. Eki, mən buyurun, dadaş mənim gözləm. Çox sağ olun. Görək, başımıza daha nə iş gəlir. Uğurlar. Bəli, bəli, buyurun. Xəritə hanı? Maşındadır, maşında. Yalan deyirsən, axı, almamışsan, yadından çıxıb. Salam, dadaş mənim. Salam, salam, Elkin bəy, necəsiniz? Çox sağ olun, yaxşı olasınız. Buyurun, əyləşin. Çox sağ olun. Yaxşı görsənirsiniz. Maşallah. Sizlə sonuncu görüşümüz 2020-ci ilin martın əvvəli idi. 2 il yarım. Bəli, 2 il yarımdır. Və istəyirəm elə söhbətimizdə oradan başlayaq. Sonuncu görüşümüz zamanı sizə ilk sualım elə oydu ki, necə siz dediniz ki, qarışıq hisslər keçirirsiniz o zaman. Bəs indi öyrəşmişsinizmi deputatlığa? İndi hələ də öyrəndiyim şeylər var. Artıq yaxşı bildiyim və bacardığım işlər də var. Yeni çağırışlar da ola bilir. Yeni hallar yarana bilir. Yəni, işləyə-işləyə öyrənirsən də, həm də təcrübə toplayırsan. Mənə qalsa, öyrəşməyin. O narahatlıq içinizdə saxlayın. Qoy, öyrəşmək pisdir. Yoxsa adamlar var orada, öyrəşiblər, deputatlıqdan başqa iş görmürlər. Öyrənməklə alışmağa qarışmayaq. Yəni, mən təbii ki, bir aludə olan, yaxud hansısa hala alışan birisi deyiləm. Amma öyrənməyi sevən və bacaran birisi kimi, o problemlər, o çətinliklər əlavə həvəsləndirici olur mənim üçün. Deputat olmaq asandır, amma millət vəkili ola biləcəyəmmi, onu zaman göstərəcək. Bu da sizin sözünüzdür, xatırınızdədirsə. Ola bildinizmi millətin vəkili? Belədir də, institusional desək, bizim də hamıya... Necə işləyirsiniz deyin? Deputatlara millət vəkili deyilir. Amma əslində, bizdə seçki sistemi və parlamentin daxili quruluşu
Əslində millət vəkillilik deyil. Keçən dəfə başqa cür demişdiniz. Siz dediniz deputat olmuşam, amma millətin vəkili ola biləcəmmi onu zaman göstərir. Onu gələrəm ona, vəkili... o mənim duyğularım idi. Amma mən sizə istəyirəm fürsətdən istifadə edib. Həm də o sistemin də problemini göstərməyə çalışım. Buyurun. Majoritar sistemi deputatı dairəyə bağlayır. Yəni o dairənin deputatıdır, bəli, bütün bəli. Millətin deyil. Bunun üstün cəhətləri də var, mənfi tərəfləri də. Bura anglosakson sistemidir. Orada çox təbii formalaşıb, inkişaf eləyib. Tək biz deyil, qitə Avropasında da o mədəniyyət olmayıb. Ona görə orada qarışıq sistemlərdən istifadə olunub. Həm majoritar, həm proporsional. Proporsionalda seçkilər artıq ölkə bir vahid dairə olur və vətəndaşlar partiyalara səs verir, ayrı-ayrı namizədlərə deyil. Və onda sən həqiqətən bütün milləti təmsil etmiş olursan. Belə deyilsə, məsələn, sən bir dairədən seçilirsən və əlbəttə ki, hər yerdən müraciət gəlir, çeşidli dairələrdən, ölkənin hər yerindən, o biri deputatlara da mənə də. Və sən əlbəttə ki, bir deputat kimi o müraciətlərə baxmalısan, çalışmalısan ki, vətəndaşın xeyrinə bir iş görəsən. Yalnız problem ondadır ki, bu institusional həvəsləndirmə məsələsi var da. Sən başqa dairələrdən sənə gələn müraciətlərə baxıb o işi həll eləsən də uzaq başlı hörmət qazanarsan. Amma səs qazanmırsan. Çünki o sənin seçicin deyil. Bax, məsələn, Amerikada olsun, Britaniyada olsun, haradakı bu sistemlər var. Heç bir deputat başqa dairədən gəlmiş müraciətə baxmır. Heç o dairədən ona müraciətlər də gəlmir. Ancaq öz dairəsinə bağlıdır. Bizdə elə deyil, biraz qarışıqdır. Faktiki olaraq vətəndaşlar istədiyi deputata yazır, hətta öz dairəsindən olmasa da və o deputat da o müraciətlərə baxmalıdır. Amma institusional baxımdan o ona heç bir səs qazandırmır. Bildim, mən düz başa düşürəm. Siz seçildiyiniz sistemdən, majoritar sistemdən narazısınız. Narazılıq deyil bu. Bu yaxşı sistemdir, çalışır, amma bunun mədəni konteksti olmalıdır da. O da bizdə yoxdur. Bizdə majoritar sistemlə yanaşı proporsional seçki sistemi də olmalıdır. Parlamentin heç olmasa yarısı partisi proporsional, yarısı majoritar seçilməlidir ki, onda həm dairələr təmsil olunur. Məsələn, müstəqil deputatlar ola bilər. Həm amma partiyalar... 2012-ci ildə ki, siz deyirdiniz ki, Prezident Respublika üsul dairəsində proporsional seçki sistemi doğru deyil ümumiyyətlə. Hə, onun amma indi deyirsiniz, həm də olsun, həm bu da olsun. Yox, indi modelinə baxır. Məsələn, bizdə indi Prezident Respublikası, o da çox qarışıqdır. Məsələn, bizdə Nazirlər Kabineti var. Halbuki əgər bizdə indi o xalis Prezident Respublikasını götürürüksə, Amerika Birləşmiş Ştatlarında olduğu kimi, Nazirlər Kabinetinə ehtiyac yoxdur. Çünki Nazirlər Kabinetinin özünün heç bir səlahiyyəti yoxdur. Onun bütün səlahiyyətləri Prezidentin səlahiyyətləridir. Konstitusiyada da elə yazılır ki, Nazirlər Kabineti Prezidentin yanında yüksək icra hakimiyyəti orqanıdır. Nazirlər Kabinetinin formalaşması parlamentdən asılı deyil. O tək başına Prezident tərəfindən həll olunur, nazirlər təyin olunur və azad olunur. Yalnız baş nazir üçün razılıq alınır Milli Məclisdən. Amma məsələn Fransa modeli var. O da Prezident Respublikasıdır, amma orada parlamentarizmin də əlamətləri var. Orada hökumət parlament seçkilərinin nəticəsində formalaşır. Parlamentdə çox yer qazanmış partiya, əgər tək başına iqtidar qura bilirsə, hökumət tək başına iqtidar olur. Yetərli səsləri yoxdursa, onda koalisyon hökumət qurur. Bunun da üzərində prezident var. Çox güclü bir prezident, yəni hakimiyyəti. Təhlükəsizlik, müdafiə, xarici siyasət və s. kimi məsələlər prezidentə baxır, ona tabedir. Sosial-iqtisadi məsələlərə isə hökumət baxır və parlament qarşısında məsuliyyət daşıyır və parlament tərəfindən istifaya göndərilə bilər. Yəni, biz əgər strateji seçim etməli olsaq, əgər güclü prezident hakimiyyətini saxlamaqdırsa məqsəd, onda bu ikisindən birini seçməliyik. Amerika variantını seçiriksə, onda gələk Nazirlər Kabinetini ləğv eləyək, parlament iki palatalı olsun. Yox, əgər Nazirlər Kabinetini saxlamaq istəyiriksə, onda məsələn Fransa modelini seçməliyik ki, onda da amma hökumət parlament seçkilərinin nəticəsində formalaşır. Qarşıma sosial şəbəkədə bir görüşün anonsu çıxdı ki, millət vəkili Erkin Qədirli ilə görüş olacaq Gəncədə. Oldu. Artıq başda tutdu. Hə, oldu. Necə keçdi və Gəncəyə millət vəkili Erkin Qədirlinin nadiyyatı vardı, getdi orada. O, belə deyək də, bilməyəm, o başlıq sosial şəbəkələrdə... Çünki Gəncənin öz deputatları var, onlar sizi qıskanmadılar mı onlar sizin o görüşünüzü? Yox, yox, o başlıq biraz yanıltmaç kimi o verildi. Əslində, o bizim partiya üzvlərimizlə görüşüydü. Bütün belə vətəndaşlarla deyil. Yəni, mən ora seçicilərlə görüşə getməmişdim. Partiyamızın üzvləri ilə görüşə getmişdim.
partiyanızın ne çözü var? Bu arada məlumatınız var mı? Yox. Mən partiyanın bu rutin işlerine karışmıram. O məlumat tabii ki var partiyada, mən maraqlanmıram. Sualı nədən soruşduğumu yəqin bilirsiniz də, bu yeni partiyalar haqqında qanunda kifayət qədər say məsələsində toxunur. Var, bəli. Və 10 min var mı sizcə? Sizdə? Yox, yox, 10 min yoxdur. Bəs nə edəcəksiniz? Heç yaxın da yoxdur. Bilirsiniz necədir? Biz indi o qanun müzakirəsi olanda o haqda danışacağıq, fikrimizi bildirəcəyik. Qısa onu deyim ki, bu qanun layihəsini mən yanlış sayıram. Məsələ heç bir tək 10 mində deyil. Laborda yazsalar 10 nəfər olsun, o da yanlışdır. Çünki partiya vətəndaşların könüllü birliyidir. Neçə nəfər birləşmək istəsə, o qədər də adam yığacaqlar. İnsanlar yığışır ki, partiya qursunlar. Qanun da onlara deyir ki, əlavə özünüzdən bir 9 min nəfər də gətirin. Partiyanın gücü onun üzvlərinin sayında deyil. Bu kütləvi partiya modelindən, hansı ki 19-cu əsrin sonu 20-ci əsrində bu dəbdə oldu. Çünki kütlələri səfərbər etmək kimi bir məqsəd qoyurdu partiya qarşısına. Çünki Birinci Dünya Müharibəsi, İkinci Dünya Müharibəsi, iqtisadi böhranlar, inqilablar, o partiyalar o məqsədlər üçün qurulurdu. İndi ona heç bir ehtiyac yoxdur, zamanə də o zamanə deyil. Kütləvi partiyalara gərək də yoxdur. Partiya əslində çevik olmalıdır və onun gücü üzvlərinin sayında deyil, seçkilərdə yığdığı səslərdədir. Onsuz da seçicilərin 90% heç bir partiyanın üzvü deyil, bəlkə də daha çox. Yəni bundan vacib sizin narahat edən hansı bənddir orada? Orada çoxdur, həm qeydiyyatla bağlı, reyestrlə bağlı, çünki o da çox yanlış bir şey. İki dəfə, ildə iki dəfə reyestr dəqiqləşdirməli olmalı. Ötən həftə bizim əziz bir mahnı oxuyub. Artıq keçib. Bəyək, mənə video çəkdirdi. Video çəkdirdi. Xəbəriniz oldu ya, yox. Az öncə sizin qəbul otağınızda mənə video çəkdirdi, Əziz bəy. Mən sizin yerinizə olsaydım, bura hazırlığı gələrdim. Əzizdən hər şey gözləmək olur. Nə, belə şey mənə bilirəm. Mən hələ üzr videosu çəkməmişəm heç vaxt. Hələ bilmirsiniz nələr olacaq çıxanda. Siz mənə onu elə başıma boynu açdınız. Əslində qalsa bu Əziz mahnı oxumaqları mənə hələ yaxşı bir nəticə verməyib. Ermənistan saytlarda yazırlar, Fransa kanallarda göstərirlər. Bir hüquqşünas kimi sizdən soruşmaq istəyirəm. Bir mahnı ilə Əziz heç bir hüququ pozmur ki, bir mahnı ifa eləməklə. Siz eşitmişsiniz o mahnı sözlərini? Nəsə elə bir narahatlılıq var. Nə bilim, yəni... Satiradır da, yəni burada nə var ki, orada məqsəd güldürməklə problemi göstərməkdir və yaxud tənqid etməkdir, yaxud qınaq bildirməkdir. Forması gülüşdür, amma təqdimatı ciddidir. Yəni, ona qalsa Fransada çeşidli mətbuatlarda, yaxud talk show-larda və yaxud komedi proqramlarda... Fransada karikatura janrı çox məşhurdur. Orada elə Macronun özünü və digər siyasətçiləri, o cümlə başqa dövlətlərin başçılarını da və beləcə hələ salırlar və yaxud çeşidli yollarla onları gülünç bir formada təqdim edirlər. Halbuki Əzizin oxuduğunda belə bir şişirtmə yoxdur, yalan yox idi dedikləri mənə qalsa. Yox, axı bu, həqiqət burada, idi, sadəcə forması belə idi. Nə yalandır, nə də həqiqətdir. Bu satiradır. Forması gülüşdür də bunun. Amma əslində məqsədi düşündürməkdir, yəni problemi göstərməkdir. Burada nə həqiqət var, nə yalan. Yəni, burada... Tamam, əsas odur ki, qanun pozulmur. Bu yaradıcılıq azadlığıdır. Kimsə bəyənə bilər, kimsə bəyənməyə bilər. O ayrı məsələ. Amma burada demək ki, bu yalandır, belə deyil və yaxud belə olmamalıydı. Bu yaradıcılıq azadlığıdır. Ya qəbul edəcəksən, ya qəbul etməyəcəksən. Amma bu məhz azadlıqdır. İndi Əziz bəy bunu belə görüb, belə ifadə eləyib. Bu onun azadlığıdır. Buna olsun, görə onu qınamağa... olsun, məncə. Tək azadlığı məhdudlaşmasın onu bu azadlığından. Yox, yaradıcılıq azadlığı əslində sərhəd tanımıraq. O çox geniş bir azadlıqdır. Onun çeşidli formaları var. Əziz, fikir oxuyan aparat da alıb. Sınaqdan keçirtmədi sizin üzərinizdə. Yox. Amma bu barədə bəxtinizi gətirib. Hələ şey də var. Bu dilə gətirə bilmədiyiniz amma sizi düşündürən suallar çoxdur ümumiyyətlə? Əlbəttə. Məncə, hər kəs də belədir. Yəni, çox adam, əksəriyyət düşündüklərin hamısını demir. Amma əksəriyyət deputat deyil. Deputat insandır hər şeydən öncə. Və bəlkə də hətta deputatın siyasi ifadə azadlığı, məsələn, siz jurnalistlərdən daha azdır. Və yaxud adi vətəndaşlardan. Çünki məsuliyyət də var, həm seçici qarşısında, partiya qarşısında nə var, dövlət məsələləri var. Ehtiyatsızlıqdan elə bir söz deyərsən ki, məsəl üçün,
hətta doğru bir söz olmuş olsa belə, dövlət üçün problem yarana bilər. Yəni, bunların nəzərə almalı olursan. Bax, Real Partiyasının yani. Rəhbəri iddia eləyir ki, o partiyanız hakimiyyətlə şəffaf diyaloq aparır. Digər müxalifətçilər isə bunu gizli eləyirlər. Bunun nəyi pisdir? Heç nəyi? Yəni bu ittihamdır. Bax, mən də onu soruşam ki, əsas ünsiyyət olması. Bəs onda İqar müəllim niyə bunu belə formada deyir? İndi bunu onun özündən soruşmaq lazımdır da. Mən onun sözcüsü deyiləm. Bilmirəm, İlqar müəllimlə Əzizin dialoq formatını izləmişsiniz yəqin siz də. İlqar müəllim hardasa gördüm tenis oynayırdı, amma bir tərəfli oynayırdı. Qarşı tərəf görsənmirdi. O sizlə oynamırdı, siz deyirdiniz. Yox, mən tenis oynamıram. Çünki qarşı tərəfi yendirim görsənmirdi deyə. Elə hiss olunurdu ki, oyunun səviyyəsi o qədər yüksək deyil. Oynasaydınız bəlkə də yaxşı oynayardınız. Bilmirəm, bəs, mən həvəsim yoxdur tenisə. Bəs nə hansı həvəsiz? İlqar Məmmədovla hansı stol üstü oyunu oynayardınız? Və yaxud da oynayırsınız bəlkə də? Biz şahmat oynamışıq bir neçə dəfə. Stol üstü oyunlardan nəş, domino, bunları oynayıram. Şahmat. Yox, İlqar Məmmədovla şahmat oynayırsınız. Nəticə? Mən udmuşam. Yaxşı. Nə, udmuşam da, mən udmuşam. Yaxşı, heç təbrik edirəm sizi. Yox, soruşdunuz dedi. Yəni öynələsi bir şey deyil, yəni oyundur da. Bu Aşpada çıxışınız həm də bir mövzu ilə müzakirə olundu. Dedilər ki, Elçin Qədirli əli cibində çıxış eləyir orada. Bunun da bilirsiniz, bu bədən dili deyilən şey var da. Bu bədən dilində iki izahı var. Deyirlər ya bir insan özündən çox arxayın olanda, daha doğrusu özünün müqavimətlə qarşılaşmayacağında, bunun özünə qarşı hücum olmayacağına əmin olanda əlini cibində saxlayır. Bir də qarşısında baş verənlərə laqeyd olduğunda. Bilirəm, oraylar, arxanda. Oraylar, xəbərim var oraylardan, mənə deyiblər. Birincisi, mən bədən dilinə belə bir önəm vermirəm. Və o hərəkət düşünülmüş və yaxud məqsədli bir hərəkət deyildi. O bir vərdişdir. Mən əksər hallarda əli cibimdə gəzirəm. Universitetdə mühazirə oxuyanda da çox vaxt əlim cibimdə olurdu. Yəni, bilmirəm, bəlkə də yaxşı vərdiş deyil, bəlkə qıraqdan estetik görünmür. Yəni, tənqid bunun üzərində qurulsaydı anlayardım. Amma o qınaqların arasında məni tərbiyəsiz adlandıranlar da oldu. O mənə heç çatmadı. Mən tanıyanlar hamı bilir ki, mən əli cibimi qoyuram və əli cibimdə danışıram. Çünki ya gərək restikulyasiya eləyəsən, bax indi əlim qeyri-iradi olaraq əlimdən nəsə bir hərəkət eləyəsən, ya əlində nəsə tutasan ki, əlin dinç dursun. Mən uzun illərdə belə əlimi cibimə qoyuram. Çox rahatdır, yəni. Yəni burada burada Erkin Qədirlinin Avropaya bir mesajı yox idi. Onu da orada oxumaq istəyənlər, görmək istədiyini görür. İşin üzücü tərəfi nə odadır ki, sənin dediklərin qalır bir qıraqda, hamı sənin necə dediyini düşünür. Əlimin cibində olduğunu müzakirə edir. Yaxşı, bu vərdişdir. Başqa bir vərdişiniz də var. Gözlə vərdiş yaranıb sizdə maliyyə hesabatı vermək vərdişi. O yaranmadı. O bir dəfə elədim, ondan sonra özümə söz verdim ki, daha eləmir. Pis vərdişiydi o. Çünki o qədər söhüş gəldi ki, yəni. Söhüş, qarğış. Mən onu da anlamadım. Çünki illərdir. Kimdən gəldi bu söhüş, qarğış? Sosial şəbəkələr. Siz önəm verirsiniz bu qədər sosial şəbəkədə başlayın. İndi hər halda mən onda hələ Facebookda var idim. Mən sonra çıxdım məsələn bir dəfəlik. Amma onda çalışırdım belə açıq olam və özümün də yanaşmam budur və vətəndaş cəmiyyətində də gözlənti bu idi ki, hər zaman da bu sual verir. Niyə heç kəs gəlirini bəyan eləmir, məmurlar, deputatlar filan da. Mən dedim, bir ilk olsun. O rəsmi bəyannamə deyildi təbii ki. Amma hər halda faktlara uyğun bir şey yazmışdım. Dedim, bir örnək olsun. İlk mən eləyim. Anlayanlar da oldu, amma anlamayanlar da çox oldu. Ona anlamayanlar görə arasında həmkarınız oldu mu Milli Məclisdən? Deputatlar inciyən oldu mu ki, biz eləmirik. Sən burada üzr istəyirəm, bax, buna görə burada hamıdan ağlı çıxmışsan. Yox, məsələ də ondadır ki, çox adam elə bilirdi ki, güya Milli Məclis. Elə Milli Məclisdə bundan bağlı mənə heç kəs heç nə demədi. Nə dedilərsə sosial şəbəkələrdə dedilər. 2 il yarımından öncə sizinlə danışanda biz sizinlə geniş bir blokda sosial şəbəkəni də müzakirə elədik. Siz o sosial şəbəkəni həm də insanlarla bir ünsiyyət vasitəsi kimi çox yaxşı qiymətləndirirdiniz. Elə. İndi üstündən 2 il yarım keçib Milli Məclisə gəldiniz və oradan getdi. Sosial şəbəkədən ayrıldınız. Mən çox fəal Facebook istifadəçisi idim və səhifəm də çox oxunurdu. Tənqiddən mi çəkindiniz yoxsa? 30 mindən də çox izləyicisi vardı. İzləyici olmadan da girib oxuyanlar vardı. Bəli. Facebookun
həm özünün formatında olan dəyişikliklər, həm də istifadəçi sayının çoxalması oradakı müzakirənin ciddiyyətini öldürdü. Ondan sonra da ortaq, mən orada ciddi bir müzakirə olduğunu görmədim. Ancaq belə söhüş, qarğış ya da lağlağı. Üstəlik, əvvəl, məsələn, statusun bəyənmə işarəsi bir dənə bu işarə idi Facebookda. Sonra Zuckerberg götürdü çeşidli bu smiley-lər düzdü ora, nə bilim, gülən sifət, ağlayan sifət, nə bilim, belə-belə çeşid-çeşid şeylər. İnsanlar da, istifadəçilər də sözlə özünü ifadə eləmək yerinə başladılar o smiley-ləri yan-yana düzməyə. Elçin Qadirli Facebook'da smiley-lərə görə gedib. O da mən olabilsin mühafizəkar olduğundan və yaxud müəllim keçmişim olduğundan buna bəyənmirdim. Çünki mən həmişə istəyirəm ki, insanlar özlərini sözlə ifadə etsinlər. Sonra əvvəl şərhin altında şərh yazmaq funksiyası yox idi. Ancaq statusa şərh yaza bilirdin. Amma Zuckerberg onu götürdü elədi, şərhin altında şərh yazım. Və insanlar başladılar bir-birinə yazışmağa. Sonra tag eləməyə deyirlər də onu. Bildim. Sənin statusu və aidiyyəti olmayan yazışma gedir. Elçin bəy, bir söz deyim də. Yəni o ciddiyyəti pozur. Bir tərəfdən. Mən əvvəl blok eləyirdim. Sonra deputat olandan sonra dedim daha blok eləməyim. Elçin bəy, bir tərəfdə çox müasir bir müəllim var. Əli cibində dərs deyir. Hə. Avropa Şurasında Əli cibində çıxış eləyir. Bir tərəfdən də smiley-lərə görə Facebook-dan və sosial şəbəkələrdən gedir. Mən ümumiyyətlə deyirəm də. Nə dərəcədə mühafizəkarsız? O bir tək o deyil. Mən smiley bir elementdir. Mən dedim ki, odur ki, ciddiyyət öldü orada. Artıq azad müzakirə yoxdur orada. Orada linç var, lağlağı var, söyüş var, qarğış var. Yəni ciddi mövzunun ciddi müzakirəsi getmir. 4 oktyabr 2020-ci il. Müharibənin ilk günləridir və siz İctimai Televiziyanın efirində deyirdiniz ki, Qarabağ məsələsi həll olunandan sonra Zəngəzur söhbəti olacaq. Hə, olub belə. Və oldu da. Cəbrailin azad olunduğu gün. Bəli. Elçin müəllim, dəhliz sözü ermənilərin niyə bu qədər qorxudur? Hə, onu düz deyirsiniz. Ermənilər dəhliz sözündən, koridor sözündən çox qorxurlar. Onlara bu biz tərəfdən ərazi iddiası kimi gəlir. O ərazinin üzərində suverenliklərini itirəcəkdən qorxurlar, yəni belə güman qururlar öz ağıllarında. Və sizə deyim, bu heç bizdən qaynaqlanan bir şey deyil. Bu ermənilərin özlərinin bu coğrafiyaya baxışıdır. Mən sizə bir örnək verim. Çox uzun müddət bundan öncə, 2011 dəqiq yadımdadır, Vaşinqton şəhərində, orada bir konferans var idi. Mən orada Gerard Libaridyanla görüşdüm və tanış oldum. Qiyabi çoxdan tanıyırdım, yazılarını da oxuyurdum. O, Terpetrasyanın xarici siyasət müşaviri olub. Orada isə Amerika vətəndaşıdır, professordur. Orada onunla danışdım və bu, o vaxt ərazi mübadiləsi deyilən bir təklif var idi Qobul planına görə. Qəbul olunmadı, aydın məsələdir. Mən də ona soruşdum ki, siz danışıqların içində olmuşsunuz, o mətbəxini bilirsiniz. İndi nəticə də aydındır, keçmədi o təklif. Bəlkə maraqlı nəsə bir detallar var, onu deyəsiniz. O da dedi ki, bəs orada Mehrinin, Ermənistandakı Mehri rayonun Azərbaycana verilmə təklifi vardı o planın içində. O da dedi ki, Amerikanlar o təklifi verəndə mən dərhal dedim ki, o keçməyəcək. Və bunu deyəndən sonra mən açığı gözləyirdim ki, desin ki, yox, bu tarixi erməni torpağıdır, Ermənistan heç vaxt razılaşmaz. Amma onun yerinə, bilirsiniz nə dedi? Dedi ki, Ermənistan kimdir ki, Mehrini Azərbaycana versin? Mehri Rusiya ilə İranın sərhədidir. Onlar bilir ki, onların torpağı deyil tarixən. Eyni zamanda onlar bilir ki, o əraziyə onlar nəzarət eləmir. Orada Rus əskərləri durur, Rus sərhədçiləri durur. Bu yandan da İranın görürsünüz ki, davranışını heç bizdən də qaynaqlanan bir şey deyil eyni zamanda. Onlar da deyir ki, biz heç bir halda sərhədlərin dəyişdirilməsinə imkan verməyəcək, razılaşmayacaq bununla. Halbuki göy onlardan soruşan var. Bu bizim sərhəddir, Ermənistanla olan sərhəddir. İki dövlət necə anlaşarsa elə də sərhədi çəkə bilər. Üçüncü dövlətdən niyə soruşmalıyıq biz? Amma anlaşılan odur ki, burada Ermənistan aparıcı və yaxud əsas oyunçu deyil. Onun başının üzərində bu coğrafiyada oyun quranlar var. Rusiyadır, İrandır, Fransadır. Ona görə Ermənistan da belə qalıb ortalıqda.
Bəs az öncə vurğuladığınız İran barədə danışsaq, İranın sərhədlərimizdə keçirdiyi təlimlə nə demək istədiyini bir-iki kəlmə ilə? Təhdiddir. Da bunun orası burası yoxdur ki, təhdid edir bizi. Yəni İranın bizə münasibəti heç kəsə sir deyil. Sadəcə indiyənə qədər daha çox təbliğatla, dini radikalizmini yaymaqla və s. kimi alətlərdən istifadə edirdi. İndi isə artıq birinci dəfə də deyil yeri gəlmişkən, vətən müharibəsi gedəndə də onlar bu hərəkət etmişdilər, qoşunu yığmışdılar bizim sərhədə. İndi artıq ikinci gərək ki, təlimdir keçirirlər. Özdə bu dəfə ətdə Araz çayının panton körpüləri ilə keçmək deməli, məşqində elədilər. Bu nə deməkdir? Araz çayını keçib hara gedəcəksin? Azərbaycana gələcəksin də. Biz bunu necə anlamalıyıq? Biz bunu təhdid kimi anlamalıyıq. Bunun başqa yolu yoxdur. Ruba, Ermənistan Xaricilər Naziri görə nə deyir? Deyir ki, Ermənistan Təbrizdə nümayəndəlik açmağa hazırdır. Nə olar ki, elə biz də görərik ki, Təbrizdə nə qədər Azərbaycanlı var. Aha, nəsə, düz deyir də, düz deyir. Ecəməm, İranın narahatlığı nədən qaynaqlanır bəs? İranın narahatlığı həm Azərbaycanın güclənməyindən, çünki İran bütün bu illər ərzində Azərbaycanın torpaqlarının işğal altında olmasından faydalanıb. Azərbaycan öz sərhədlərinə, İranla olan o hissədə sərhədinə nəzarət edə bilməyib və orada tam nəzarətsiz işlədiklərini görə biliblər. Bu işin bir tərəfi. İkinci, Güney Azərbaycan amili var. Kuzey Azərbaycanın, yəni bizim Azərbaycan Respublikasının güclənməsi, dünyəvi qalması, demokratikləşməsi İranın yararına deyil, çünki İran düşünür və yaxud güman edir ki, bu, oradakı Azərbaycanlılar üçün həvəsləndirici rol oynaya bilər. Onlar da dünyəvilik istəyə bilər, onlar da demokratiya istəyə bilər, indi müstəqillik falan, onu da istəyə bilərlər yeri gəlmişkən. Yəni, o bizdən qaynaqlanan bir şey deyil, o İranın özünün eksistensial bir problemidir və onun çözümünü tapa bilməyib. Biz nə eləsək də İran bizə o gözlə baxacaq və biz də bu gerçəkliklə, bu kobud gerçəkliklə yaşamalıyıq. Hər zaman onu ağlımızda tutmalıyıq və oradan təhlükə gözləməliyik. Ekim, çox sağ olun maraqlı söhbət üçün. Sizin təşəkkürünü bildirirəm fəaliyyətinizdə uğurlar. Çox sağ olun gəldiyiniz üçün. Təşəkkür edirəm, mən də sizə uğurlar arzulayıram. Növbəti dəfələrdə görüşərik. Sağ olun. Sağ olun. Sonda isə ənənəvi olaraq dadaşınız ki, dadaş dadaş olunan bir-iki kəlmə söz. Axır vaxtlar ətrafda baş verənlərə nəzər yetirirəm və yadıma belə bir atalar sözü düşür. Deyir, döymə taxta qapımı, döymüyüm dəmir qapımı. Necə? Üzr istəyirəm. Bəli, bəli, buyurun. Dadaş müəllim, olar? Gəl, əziz, gəl. Dadaş müəllim, xəritə demişdiniz, tapdı mı? Neyim indi? Aa, xəritə lap yadımdan çıxmışdı. Əziz, sən onu zəhmət olmasa Moskva şəhəri, Akademik Karalyov küçəsi 12 ünvanına yolla. Bu, Rusiyanın birinci kanalı var, ha, ora. Qoy geçsin orada onlara. Niyə yollayayım? Onlar biraz coğrafi savadını artırmaq lazımdır. Sən yolla, özləri başa düşəcəklər. Birdən başa düşməsələr. Ha, başa düşdüm. Bu da belə. Məni sosial şəbəkələrdə axtarın, ünsiyyət quraq. Hələlik isə xudafiz.